Bulgakovlar, aynı zamanda Çatinskiler ve hele biz adlarını çekmediğimiz kadar Aliyevler, diğerleri biz elbette ki bu nesil ağaçlarımızla fəxr edirik ve biz doğrayacağız. Dediğim gibi, yani o filmin sonunda dedik, hele ki budaklar burada ama kök orada, biz kök olan yere kaydacak. Ama bizim bir simbolik hediyemiz var idi. Simbolik hediyemiz, nesil ağacının bir parçası olmalı. Elnur kardeşimiz izah edersin söhbət. Bu ekoloji bir eko karandaş da demek olar buna. Bunun içinde de bir tohum var. Eğer karandaşı istifade edildikten sonra siz onu ekseniz orada yeni bir bitki emele gelecek, formalaşacak. Ve ben düşünüyorum ki bu hem de bizim filmi simbolize edilir. Nesil ağacının davamı olacak. Biz o torbaqlara kaydacıyız. Mən sizinle karandaş, çünkü bizim tarihimizin elə bir dövrüdür ki, öz tarifimizi biz öz gələmimizle yazırız. Ve simbolik olarak məsbulunur. Həm gələndir, həm də bitkidir. Yani bu karandaşı istənilən dibçəyi də bastırıb üzerine sürürsək, o bitkiyə çevriləcək. Biz belə bir rəmzi bir hədiyə fikirləşdik. Və əlbəttə ki, ilk olarak ürək sözler deyəcəm və ilk olarak həm də minnətdarlığımızı bildirmək istəyirəm. Deməli, Qeyrib Kürtəşan Dövlət Dəstəyi Agentliyin şahsı Agil xanımla o da buradadır. Onu da ürək sözlərini demək üçün. Hörmətli xanımlar, cənablar, tədbir iştirakçıları, mən də hər bir Qeyrib Kürtəşan Dövlət Dəstəyi Agentliyinə salamlayıram. Ötən il qrant müsabiqəsi çərçivəsində agentlik mövzuları düşünərkən bizim üçün çox önəmli istiqamətlərdən biri Qərbi Azərbaycanla bağlı mövzunun qrant müsabiqəsinə salınması. Və bu agentlik bu müsabiqəni elan edərkən biz çoxsaylı qeyri hükumət təşkilatları tərəfindən maraq gördük müsabiqəyə və təxminən 150-yə yaxın layihə daxil olmuşdu. Onların içərisindən seçim etmək istər müşahidə şurası üzvləri üçün, istər ekspertlər üçün çox çətin idi. Qeyri hükumət təşkilatlarının maraq olduğunu başa düşmək olardı, çünki hər kəs bu müqəddəs misiyanın bir parçası olmaq istəyirdi. Amma biz qiymətləndirərkən ən yaxşılarını qiymətləndirməli idik. Və elə layihələr ərsəyə gəlməli idi ki, bu Qərbi Azərbaycana qayıdış arzularını, xəyallarını tam ifadə eləsin. Artıq bir aya yaxın müddətdir ki, biz müsabiqənin nəticələri ilə bağlı hazır olan sənədli filmlərin, sərgilərin, kitab nəşrlərinin təqdimatlarında iştirak edirik. Və hər təqdimatda iştirak etdiyicə mən çox şadam ki, biz seçimlərimizi doğru etmişik. Ən yaxşı layihələrə məhz bu maliyyə dəstəyini ayırmışıq. Və bugün izlədiyim film Qərbi Azərbaycanla bağlı bizim qeyri hükumət təşkilatlarının çəkdiyi filmlər içərisində ən təsirlilərindən biridir. Xüsusilə storyteller, yəni öz hekayənin danışmaq yolu ilə insanlara bu duyğuları çatdırmaq bu çox təsirli bir vasitədir. Və bu insanları tapmaq, mən əminəm ki, çox çətinliklə başa gəlib. Amma eyni zamanda bu motivdə təşkilati heyətin özünün Qərbi Azərbaycanla bağlılığı da məncə filmin daha təsirli ortaya çıxmasında böyük amillərdən biridir. Ölkə Prezidenti Cənab İlham Əliyev ötən il Qərbi Azərbaycan icmasının açılışında, özünün proqram xarakterinin çıxışında bütün Azərbaycanlılar üçün bütün hədəfləri qarşıya qoyub, mən detallara varmaq istəmirəm. Əminəm ki, o gün gələcək və o binada bir zaman Qarabağla bağlı bir icma fəaliyyət göstərirdi və o icmanın üzvləri artıq öz doğma torpaqlarına qayıdır. Bir gün Qərbi Azərbaycan icmasının da indi az yaşlı övladları, o torpaqları görməyən insanlar da o torpaqlara qayıdacaq. Necə ki biz bir neçə il öncə hər birimiz Qarabağlıydıq, bugün də hər bir Azərbaycanlı Qərbi Azərbaycanlıdır. Biz o duyğuları Qərbi Azərbaycanlı olmasaq da o duyğuları yaşayırıq. Mən şəxsən hər sənədli filmə baxdıqdan sonra bu insanların çəkdiyi əzabları, istirabları və eyni zamanda onların itirilmiş uşaqlıqlarını çox yaxşı, təsirli bir şəkildə yaşaya bilirəm. Odur ki, bu arzularla məncə artıq real imkanlar da var. Coğrafiyamızda yeni geosiyasi reallıqlar var və düşünürəm ki, bütün azərbaycanlılar həmin günün uzaqda olmadığına əmindir və bu əminlik bizi bir gün o torpaqlara aparacaq və çox inanıram ki, bu bizim də müasir dövrümüzə düşəcək, biz də o günləri görəcəyik və biz o tarixi anları birlikdə qeyd edəcəyik. Bir daha filmin ərsəyə gəlməsində əməyi keçən
herkese teşekkür ederim. Çok şadım ki, bir hükümet təşkilatına, dövlət dəstəyi agentliyi, təsisçisi, ölkə prezidenti olan bir agentlik məhz belə uğurlu ekran əsərlərinə maliyyə dəstəyi ayırır və 2024-cü grant müsabiqəsində də Qərbi Azərbaycan mövzusu aktual mövzu olaraq qalır. 5 əsas istiqamətdən biridir və bu istiqamətdə yenə də uğurlu və nəticəli layihələri dəstəkləməyə hazır. Çox sağ olun. Çox sağ olun, Alif Hanım.